Dəyərli müştərilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir iki otaqlı mənzil çəkib sizə təqdim edirik. Leynilqrad layihəli 9 mərtəbəli binanın 7-ci mərtəbəsində. Original iki otaqlı mənzildir, təmir zəifdir, təmirə ehtiyac var. Qiymət də sırf təmirinin zəif olduğu üçün qoyulub 65.000 manat və endirimlə nəzərdə tutulub. Bu evlərin, bu mənzillərin təmirləsinin qiyməti olur təxminən 80.000 manat. 78-80 min manat. Çünki Leninqrad layihəli bina evləri nisbətən digər layihələrə baxdıqda baho olur. Burada yerləşir qonaq otağı. Ehtiyac var təmirə qeyd edirəm. Daha sonra gəlin tanış olaq yataq otağı ilə. Burada yerləşir yataq otağı eyvana çıxışda qoyulub burdan. Alıb kirayə vermək üçün çox optimal variantdır. Mən sizə e, bax bu gördüyünüz qapı köməkçi hissədir. Artıq əşyaların yığılması üçün bu ayaq yolusudur və hamam otağını təqdim edim. Təmiri orta. Bax belə bir hamam otağı var. Və gəlin daxil olaq evin deməli mətbəxi ilə. Burada mətbəx yerləşir. Mətbəxdən də eyvana keçməyə yer qoyulub. İki eyvanı var. Birini təqdim elədim. Budan növbət heyvan. Geniş heyvanı var. Və qarşısı da belə açıqlıqdır. Xırdalanda Köhnə Bazarın yaxınlığında yerləşir bu bina. Ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza abunə ola bilərsiniz. Bu günə bu qədər, sağ olun.